sağda simen nəsə toxunsa ola bilər ağlayım. Mən onu heç vaxt istəmirəm ki, kimsə görsün. Brilliant xanım, nə oldu? Vallahi o şeylər onlara lazım deyil. Bir qonaq var ki, ondan Brilliant xanımın məlumatı, xəbəri yoxdur. Elə də var. Brilliant xanım, siz də dəvət edirəm bura. Mən hər adamla bir süfrəyə oturmuram.